təhsilli, elmli, mənəviyyatla və mərifətlə, top-toru ürəklərlə olan insanlarla irəliyir. Şu səbəbdən bizim universitetimiz mən sevi insan sevini seçdi. Biz başqa insan sevini seçdi. Və biz başqa televiziya kanalları seçə bilərdik. Lakin mənim üçün əsas, bir rəhbər kimi, kiminlə oturub durursan, kiminlə işləyirsən, kiminlə dostluq qurursan, bax, bu mühümdür. Çünki sənin dostun yaxşıdırsa, əməli salihdirsə, sən də daim əməli salih olacaqsan. Sənin dostun yomundursa, sənin əməllərində yomun olacaqdır. Sizin kanalınız isə biz, yəni bizim üçün bu reklam xarakteri heç gerek olmaz. Çünki bizim şartlamamız bu, keçən yıldan. Və mənim üçün ən xoş budur ki, bizim də Stavros Universitetin missiyası nimadır? Biz ümumiyyətlə universitet olaraq, 6 türkü dövlətlərdə, yəni toxumu, Stavros Universitetin toxumu, Azərbaycanda, Bakıda oldu. O toxum orada böyümədi. Gəldi bizim ata yurdumuza, gəldi bizim Özbəkistanımıza. O toxumu burada saldı və burada bir il yarım müddətində elə bir bahar ağac açdı ki, bugün Özbəkistanda, Orta Asiyada, Rusiyada, keçmiş SSRİ dövlətlər arasında heç bir universitetdə olmayan biz tətbiq aldıq. Bizim milli Özbək bakalavriyatımız Britaniya hükuməti tərəfindən hüquqi cəhətdən eyni xıl alınqan və şu səbəbdən mən sizə deyib qoydum ki, mənim sizə yardımınıza ehtiyacım var. Biz bunu Özbəkistanda yaymaq qoxluyuruz. İstəyir ki, hər bir insan bilsin ki, Özbəkistanda öz ana dilində, dəvlət dilində sən təhsil alırsan. Fakat sənin diplomun Böyük Britaniya Krallığında və Böyük Britaniya Krallığın təhsil sisteminin partnerları arasında heç bir nostrifikasiya ehtiyacı yoxdur. Bu sözün əsr mənasında bugünkü real ürünçlənən paydığı Özbəkistanın nəticəsidir. Və mən ondan xoş edəm ki, bir Azərbaycan qardaşı kimi Özbəkistana gəlməklə, bax bu toxum böyük bir baharı bir meyvə ağacı kimi məhz mənim ata yurdumda Özbəkistanda çiçəkləndi. Və indi hozur Özbəkistandan, Qırğızistan, Qazaxıstan, Türkmenistan, Azərbaycan özü və Türkiyədir. Bax, belə bir vizyon var bizdə və nəinki bu? Biz bəlkə də çox yaxın bir zamanda, bəlkə də planları öncədən demirlər. Amma mən də qorxmuram, çünki ürəyim, qəlbim daim Allahlandır. Bizim indi hədəfimizdə Moskvada filialımızı açıb, Özbək dilində bizim Özbək qardaşlarımıza təhsilimizi getirməkdir. Və inşallah, dua edirəm Allah'a ki, həm renesansdır, həm Özbəkistanda vizyonu saf, əməli doğru, xalqını, millətini düşünən, öz gələcəyini düşünən bir təşkilatlara Allah dağlar özü güc qüvvət versin və biz bu həmin o qardaşlar, hansını ki müəyyən vaxtda, sovet vaxtında ayırdılar bir-birini, biz yine hamımız var bir yumruq kimi birləşək, vaxtı ilə İslamı da Türkü millətlər saxlayıb olar. Türkü millətlər bugünə gəlir, Bahama həccə gedir, Məkkəyə gedir, Mədinəyə gedir. Bəlkə də heç o Məkkə Mədinə olmayacaqdı. Onu saxlayan Türkü dövlətlər olub. Ona görə biz öz əcdadlarımızdan örnək almalıyıq və o örnəklə yaşamalıyıq və öz gələcəyimizi düşünməliyik. Və biz həmin o millətlərik ki, bugün təkcə yer kürəsində yox, Marsı da, Ayı da, kosmosa da, atom yadırlı texnologiya var da. Hamısını biz düşünüb, rivojlənib bu dünyaya, bu cəhana ədaləti gətirməliyik. Mən çox xoşlandım ki, mən elə bir dildə qəbirləşdim. Hansı ki, hamı üçün düşünürəm ki, düşünərli oldu. Fakat mən bu dildə Azərbaycana da qəbirləşirəm. Baxın, biz nə qədər həqiqətən də bir qardaşım. Ona görə sizin simanızda belə bir qardaşı
görmek, yani bir kardeşe sahip olmak benim için her yerden de büyük nimettir. Ve en esas yeri menevi nimetlerdir. Maddi nimetler yok. Allah hepinizden razı olsun. Ve Allah'a dua edelim ki Allah bu kanalı, neyinki Özbekistan'da birinci, bu kanal vasıtasıyla Özbekistan'ınızı, onun bütün güçlü taraflarını bütün cana yaysın inşallah. Amin Timur geldi inşallah. Amin.